İstanbul'da beynəlxalq turizm sərgisi keçirilir. Sərgidə Azərbaycanın işgüzar turizm imkanları barədə də məlumat verilir. Sərgi çərçivəsində Azərbaycanda işgüzar tədbirlər təşkil etməkdə maraqlı olan və turizm üzrə ixtisaslaşmış şirkətlər və qurumlarla ikitərəfli görüşlər keçirilir. Ölkəmizin bu sahədə potensialı tanınır. Pandemiya müddətində mütəmadi olaraq yeni tədbirlərin ölkəmizə cəlb olunması üçün fəaliyyət göstərmişik. Bu müddət ərzində bir sıra tədbirlərin Azərbaycana gətirilməsi təsdiqləndi. Bunların arasında misal üçün 2023-cü ildə keçiriləcək 74-cü Beynəlxalq Astronavtika Kongresi var. Eyni zamanda Avropa Üst Çənə Cərrahiyyə Kongresi var. Avropa Gənclər Parlamentinin də Azərbaycanda iclasının keçirilməsi planlaştırılır. Görüşmelerimiz son derece olumlu geçti. Azerbaycan'dan outcoming dediğimiz İzmir'de veya İstanbul'da ağırlanacak misafirler için otel rezervasyonları, turlar düzenleyebiliriz. Aynı şekilde bizler Azerbaycan'da toplantılar, organizasyonlar ve kültürel turlar düzenleyebiliriz.